Yangi Ariq 24 kanali. Yangi Ariq 24 kanali. Hey! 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 Assalomu alaykum, assalomu alaykum, hurmatli yurtdoshlar, hurmatli obunachilar, bizga yangi rozıgrışımıza start verdik. Dur, rozıgrış desek bo'lmaydi, qo'y millat emas. Ha, seminim. Assalomu alaykum, assalomu alaykum, hurmatli yurtdoshlar, bizga o'zlarimizning mini gift konkursimizga start verdik. Shunday narsa bo'lar ekan-a. Xo'p, xullas do'stlar, sizlarga bugun zo'r obzorni ko'rsatsakman, ko'rib turganlaringizdan mashinalarimiz ko'p. Xo'p. Aynan. Bu maşin var mı? Ne için yeni kalabalıkını severdim? Dostlar, en gerek tümlerimizde köp yıllık tecrübeye ege bulunan şoförlerimiz Hoразим Tashkent yönelişinde taksi yürütüldüler dostlar. Sizlere ne çık maşin gerek olan olmasa, Nexia 3 sistemi, Cobalt sistemi, Malibu sistemi, Zentra sistemi, Palagar üstündeki maşinlarınızda getirip bemalal, hafsız vakitleriniz mümkün olur dostlar. Dostlar bize de promo kod, bu promo kod yengerek 24. Eğer yengerek 24'ten görüp telefonu tutmaz deseniz de WhatsApp'ken ya ki özel geçiş gerek falan benim alalım da kalasa arzan naklada kod verebilir dostlar. Dostlar Xorazim Tashkent yönelişindeki maşinalarımız dostlar gördüğünüzün konfortları şöyle tuttu. Miyakki konfort maşinalarımız var. Benim alalım gelip durup telefonda festival bölümlerimizden kuralım. Sizlere kısa maşin gerek burada olmuşsa şu maşinize kazat işleriniz mümkün bulan. Şafirlarımız akıp ötkenimizdik. Çöp yıllık tecrübege ege şafirlarımız. Dostlar Karaglay'la koboltumuz, koboltumuzda kondisyoner var. Kondisyonerlerimizi yakıp işletip itişleriniz mümkün bulan. Dostlar. Kullasızda kuklanan makinelerimiz var. Taşkent Xorazim. Xorazim Taşkent yönelişinde makinelerimiz yurt tuttu dostlar. Bula həmməsi bir grup var. Sizlere neçə dana maşin gerek olan olmasa, festek telefon nömerlere telefonsanız da əlbəttə tapıb verədilər dostlar. Eğer de bizlere gazil gerek deseyiniz de tapıb verədilər dostlar. Bizə de en konfortlarımızda hazır şöyle qaylaşdırdık ve sizlere abzorat görsüdürdük. Malibu, Cobalt, Nexia 3, Zentra makinalarımız var. Benim alak kasında getirdə olmasanız da geçişleriniz mümkün. Kondisyonerini yapıb getirə verəsizlər. Və qala versə, vilayətimiz boylab xizmət göstərdilər. Balasazla, Əmdəcan, Fərvana, Navayı farkı yox. Nərə olsam, bu maşınla da göstəriniz mümkün bulaq. Təşkil telefonu ilə telefonlarınız mümkün. Bu konfort qovu. Biz ərəmiz, ya mini gift konkursda start bərbərəmiz məkə. Maşın layınla tutdu, hazır təyər. Şu nəvə attılar bu? Qazı boş işləyir. Ya maşın tapadı, bir dört tane maşın koyadı. Əsəlamu aləkim, bizə mini gift konkursumuza start bərdik də bərədik mi? Xullas dostlar, gördüyünüzdə bu gift konkurs əməz, ya ki rozıqrış əməz. Bu, eynən sizləri, mənfəətləri, sizləri faydalarınız üçün en gərəkli bolğan reklamlardan birisi dostlar. Dostlar, qaranlar. Malibu'da gitəmən desəyinizdə Malibu var. Cobalt'da gitəmən desəyinizdə Cobalt var. Centra'da gitəmən desəyinizdə Centra var. Nexia 3'da gitəmən desəyinizdə Nexia 3 var. Malibu'nun özellik tərəfi. Baş kərəsi. Şuna hazır, əgər də kondisyonerini şu bələtlikdə qoyadan basaq, şu oturuşda cırcayıq qalaslar. Taşkent adım var etsə, səbəbi soğuklu, dımcallı bərək dostlar. Bulaslara dostlar reklama qıb görsüdürükmüz. Kimədir şu videomuz faydalı, ya ki mənfəətli bol durulan bosa, like-nə ayamışsa, komentariyədə özəliyiniz fikirləriniz yazıq qaldırasla. Və Taşkentə gedəcək bulurgən danışay, şu videonu taşaq qoyasla bizənin xizmətlərimizdə faydalar görünlə və qala versə yenə bir nərsən alıcaqman dostlar bulanı baxası həmməsini ki bir xil Malibu denli, Centra denli bu məydə həmməsi bir xil buladı xalasazla Malibu'da yetəsdə xalasazla ekibdəyizdə Centra'da qaranına dostlar, mənə burasılarımız üçün əsə Pramapod yanar 24 telefon burasla sizlə üçün əmsiz gedəcələrimiz var dostlar xalasazla ilə özüm axbarat gələmə. Əsə, dostlar, sizlərə aittım. Təsizlə telefon nömrə, telefon rastla. Hacməyi bədə, yalar sentrədə bir kipilədim, qarat tutusunu alıb gəlin, Taşkentə gitsəkdən, Malibu'da.
Va əsa bizə videomuz yəkilimiz. Gördüyünüzdə bemalı pasta telefon nömrələri telefon asla. Tashkentə barədə olmasanız da yaddan çıxarmaqla. Əbizətin neçə maşınlarda getir. Bizənin mehmetlərimizə, bizənin xizmətlərimizə özləriniz baxalarınızı bərəsdə də gəlmətlər. Baxmaqlar. Кондиционер кан енді мұны? Баха? Спутники найдены. Кондиционер не акын мұны?